Bizim əsas bu gün missiyamız valideynləri məktəbə gətirməkdir. Bizim əsas missiyamız valideynləri tədris prosesinə, onun idarə olunmasına cəlb etməkdir. Amma necə, hansı formada bu haqqda artıq fikirlər, bu haqqda artıq müzakirələr gedir. Məsələn, bəlkə də valideyn şuralarının qanunauyğun şəkildə yaradılması və o istiqamətdə valideynləri məktəbdə görmək çox vacib məsələlərdən biridir. Mən misallarla toxunub, məsələn, bu Buyur. yaxınlarda bir məktəbin münasibətini eşitdim və bu mənə çox xoş gəldi. Deməli, ə, məktəb rəhbəri ə, atalar, ə, belə də qrupu yaradıb və onların hər həftə birini məktəbə dəvət etməklə onları bu mühitlə tanış etmək, onun timsalında bir tərbiyəvi iş aparmaq və o prosesə qoşmaq arzusundadır, layihəni həyata keçitmək istəyir. Və mən çox bəyəndim bu prosesi. Əvvəla son zamanlar kişilərin timsalında tərbiyə prosesinin tənzimlənməsi məsələsidir, digər bir tərəfdən valideynin məktəbə cəlbə məsələsidir və bu ictimai layihələrin həyata keçirilməsi bu gün çox vacib olan məsələdir.